6-cı çağırış Milli Məclisi növbədən kənar sessiyasının sonuncu plenar iclası başlayıb. Parlamentin bugünkü iclasının gündəliyinə təklif olunan məsələlərin sayı 15-dir. Həmin məsələlər barədə daha ətraflı əməkdaşımız Toğrul Kəmalov bizə məlumat verəcək. Salam Toğrul, buyurun, söz sizdə. Salam Əsmər, hər vaxtınız xeyir. Bəli, qeyd edeyim ki, bir neçə gün öncə Yeni Azərbaycan Partiyası parlamentdə belə bir təkliflə çıxış etdi ki, parlament buraxılsın və yenidən növbədən kənar parlament seçkiləri keçirilsin və məsələ ilə bağlı Milli Məclisdən Prezident İlham Əliyevə müraciət ünvanladı və daha sonra isə Prezident İlham Əliyev qanunvericiliyin tələbinə uyğun olaraq Konstitusiya Məhkəməsinə məsələ ilə bağlı müraciət ünvanladı və dünən, yəni iyunun 27-sində Konstitusiya Məhkəməsində bu məsələyə baxıldı və məqbul hesab edildi parlamentin buraxılması və növbədən kənar parlament seçkilərinin keçirilməsi. Bugünsə artıq parlamentdə, Milli Məclisdə növbəti və sonuncu növbədən kənar deməli iclas keçirilir. Onu da qeyd edim ki, 6-cı çağırış Milli Məclisin növbədən kənar sessiyasının sonuncu plenar iclasının gündəliyinə dəyişikliklər edilib. Elə indi bizə də bu məlumat verildi. Belə ki, parlamentin bugünkü iclasının gündəliyinə bədən tərbiyəsi və idman haqqında qanunda dəyişiklik edilməsi barədə qanun layihəsinin müzakirəsi daxil edilib və bununla da 6-cı çağırış üzrə bugünkü sonuncu plenar iclasda gündəliyə təklif olunan məsələlərin sayı ümumilikdə 15-ə çatıb. Mən çox qısa olaraq xatırlatmaq istəyirəm ki, burada hansı məsələlərə baxılacaq. Azərbaycan və Qırğız Respublikası Nazirlər Kabineti arasında Azərbaycan Qırğız İnkişaf Fondunun yaradılması haqqında sazişə əlavə və dəyişikliklər edilməsi ilə bağlı bu barədə qanun layihəsi müzakirə olunacaq. Həmçinin Azərbaycan və Qırğız Respublikaları arasında gəlirlərə görə vergilərə münasibətdə ikiqat vergi tutmanlardan qaldırılması, eyni zamanda vergidən yayınma ilə bağlı sazişin təsdiq edilməsi barədə qanun layihəsinə baxılacaq. İnzibati Xətalar Məcəlləsinə dəyişiklik layihəsi üçüncü oxunuşda yenidən müzakirə olunacaq. Vergi Məcəlləsinə dövlət rüsumu haqqında mülki dövriyyədə olmasına yol verilməyən əşyaların siyahısı haqqında, eyni zamanda mülki dövriyyənin müəyyən iştirakçılarına mənsub olan, ola bilən və dövriyyədə olmasına xüsusi icazə əsasında yol verilən əşyaların siyahısı haqqında, həmçinin gömrük tarifi haqqında, lisenziyalar və icazələr haqqında qanunlara dəyişiklik layihəsinə üçüncü oxunuşda baxılacaq. Ailə Məcəlləsinə, Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsi haqqında, eyni zamanda informasiya, informasiyalaşdırma və informasiyanın mühafizəsi haqqında, eyni zamanda fərdi məlumatlar haqqında Azərbaycan Respublikasının qanunlarına dəyişiklik layihəsinə baxılacaq. Torpaq Məcəlləsinə dəyişiklik layihəsi, eyni zamanda Əmək Məcəlləsinə, Vergi Məcəlləsinə, Cəzaların İcrası Məcəlləsinə, Təhqiqat, İbtidai İstintaq, Prokurorluq və Məhkəmə orqanlarının qanunsuz hərəkətləri nəticəsində fiziki şəxslərə vurulmuş ziyanın ödənilməsi haqqında, məcburi köçkünlərin, onlara bərabər tutulan şəxslərin sosial müdafiəsi haqqında, dövlət qulluğu haqqında, Azərbaycan Respublikasının daxili işlər orqanlarında xidmət keçmə haqqında əsasnamənin təsdiq edilməsi barədə, eyni zamanda məşğulluq haqqında qanunlara dəyişiklik layihəsinə baxılacaq. Bunlar hamısı qeyd elədiyim kimi üçüncü oxunuşda və yol hərəkəti haqqında qanuna və İnzibati Xətalar Məcəlləsinə dəyişiklik layihəsi, narkotik vasitələrin, psixotrop maddələrin və onların prekursorlarının dövriyyəsi haqqında qanuna dəyişiklik layihəsi, Ailə Məcəlləsinə, Cinayət Məcəlləsinə, İnzibati Xətalar Məcəlləsinə dəyişiklik layihəsinə, şəhid adının əbədiləşdirilməsi, şəhid ailələrinə edilən güzəştlər haqqında qanuna dəyişiklik layihəsinə baxılacaq. Auditor xidməti haqqında qanuna dəyişiklik layihəsi, lisenziyalar və icazələr haqqında, bədən tərbiyəsi və idman haqqında qanuna dəyişiklik edilməsi barədə qanun layihəsinə baxılacaq. Eyni zamanda sonuncu bələdiyyələrin statusu haqqında və bələdiyyələrin fəaliyyətinə, inzibati nəzarət haqqında qanunlara dəyişiklik layihəsinə birinci oxunuşda baxılacaq və Əsmər, qeyd edeyim ki, sonuncu iclasda növbədən kənar sessiyaya yekun vurulacaq. Bununla da Milli Məclisin 6-cı çağırışı işini yekunlaşdıracaq.